Salam əziz şagirdlər, sizlərlə bugün biz 5-ci sinifdən Unit 10, Animals, 10-cu bölmə, heyvanlar bölməsindən Lesson 2, Domestic Animals, 2-ci dərs, ev heyvanları və yaxud da əhliləşmiş heyvanlar dərsini öyrənəcək. Hər zaman kimi pre-reading taskla başlayırıq. Pre-reading task oxudan öncəki tapışırıqdır. Do you know these animals? Bu heyvanları tanıyırsan mı? Yes, I know these animals. Bəli, mən bu heyvanları tanıyıram. Can you tell their names? Onların adlarını deyə bilərsən mi? Yes, I can tell their names for you. Mən sizlər üçün onların adlarını deyə bilərim. Tapşırığımıza keçəcək. İkinci tapşırıqda work in groups. Qruplar halında işləmək. Look at the picture and say. Şəkillərə bax və de. Şəkillə bax və de. Which animals live in the country? In the forest. Hansı heyvanlar kənddə, meşədə yaşayır? Nümunə sizin üçün verilibdir. Sample nümunə deməkdir yenə. In the country, kənddə. A cow, inək. A sheep, qoyun. A hen, toyuq. Bunlar kənddə olan heyvanlardır. In the forest, meşədə deməkdir. A fox, tülkü, a tiger, pələng, a bear, ayı. Bunlar da meşədə yaşayan heyvanlardır. Heyvanların adlarına baxaq. Camel, dəvə, wolf, canavar, turkey, hind toyuğu, cow, inək, cat, pişik, fox, tülkü, tiger, pələng, monkey, meymun, bear, ayı, dog, it, rabbit, dovşan, horse, at, hen, toyuq, sheep, qoyun. Gördüyünüz kimi cədvəldə də həmin sözlərin yazılışını, tələffüzünü və tərcüməsini vermişəm. Bunlar da bilmirsinizsə qeyd edib özünüz üçün öyrənə bilərsiniz. Növbəti tapşırığımıza keçək. Üçüncü tapşırıqda pair work cüt iş deməkdir. How do people care for animals and birds? İnsanlar, heyvanlar və quşların qayğısına necə qalırlar? Sample nümunə verilibsə, birinci nümunəni vermişlər. A boy gives milk to a cat. Oğlan pişiyə süd verir. Gives vermək deməkdir. Sadə zamanda olan cümləmizdir. Mübtədə üstə gələk xəbərimiz S şəkilçisi ilə üçüncü şəxsin təkində olduğu üçün mübtədamız. İkinci cümləmizi desək, boys, oğlanları görürük. Boys make nest for birds. Oğlanlar quşlar üçün yuva düzəldirlər. Üçüncü cümləmizi desək, a girl feeds hens. Qız toyuqları yemləyir. Feed sözü yedizdirmək deməkdir. İndi kimi o mənasını öyrənmişdik. Burada yemləmək mənasını da öyrənirik. Toyuqları yemləmək və yaxud da heyvanı yemləmək desək, feeds deyəcək. Növbətində, farmer breeds corn. Fermer taxıl və yaxud da corn qarğıdalı deyə bilərik. Qarğıdalı becərir. Burada breeds becərmək deməkdir. A boy brushes the horse. A boy brushes the horse. Oğlan atı təmizləyir. Brush sözünün əvvəllər biz fırça kimi, fırçalamaq kimi mənalarını öyrənmişdik. Burada da sizlər üçün təmizləmək mənasını vermişəm. A boy brushes the horse. Oğlan atı təmizləyir. Növbəti tapşırığımıza keçək. Group work, group işi. How useful are animals to people? Heyvanlar insanlar üçün necə faydalıdırlar? Look at the pictures and say. Şəkillərə bax və de. Aşağıda yenə sizlər üçün şəkillər verilibdir. Baxaq, nümunəmiz. Burada bir cümlə daha verilibdir. Use the words. Sözlərdən istifadə et. Help, köməkli etmək. Carry people and things. İnsanları və şeyləri daşımaq. Enjoy playing. Oynamaqdan zövq almaq. Give, vermək.
Sample numune de verip size kitapta a cow gives us milk. İnek bize süt verir. Nöbeti cümle ben yazmışım. Dog it helps çömeşlicedir. Blind man kör adama. It kör adama çömeşlicedir. Horses carry people and things. Atlar insanları ve şeyleri taşıyır. İkinci bir cümle daha vermişim. They help us veyahut da farmers to the works. Onlar bizlere ve fermerlere işleri etməkdə kömək edirlər. Cats enjoy playing with somebody. Pişiklər bir kəslə oynamaqdan zövq alırlar. Beləliklə növbəti tapşırığımıza keçəcək. 5-ci tapşırığımızda odd one out. Əlavə birini xaric et deyəcək. Odd əlavə one out birini out xaric etmək. Birinci olana baxırıq. Horse at, goat keçi, hippo begemot, sheep qoyun. Gördüyünüz kimi üçü ev heyvanıdır. Sadəcə hippo burada əlavədən vəhşi heyvanlardandır. Onun üzərinə mən xətt çəkmişəm. Növbəti üçünü də sizlərin öhdənizə buraxıram. Çox asan bir tapşırıqdır. Növbəti tapşırığımıza keçəcək. 6-cı tapşırıqda. Put for true and X for false statement. Düzgün olanlar üçün quş işarəsini, səhv olanlar üçün isə X işarəsini qoyacaq. Cədvəlimizə baxaq. Animal, heyvan adları aşağıda verilibdir. Eat grass, ot yeyirlər. Eat meat, ət yeyən. Run, qaçmaq. Jump, tullanmaq. Fly, uçmaq. Climb, dırmaşmaq. Swim, üzmək. Lion, şirə baxırıq. Şir, eat grass, ot yeyir. Ət yeyənlərdəndir bu təbii ki. X qoyarıq, ikinciyə eat grass olanı. Düzgün işarəni run, jump, fly-a, yəni X qoyarıq, climb, swim, onlara da işarələrimizi yerləşdirərik. Digər heyvanları sizin nöqtənizə buraxıram. Aşağıda da nümunə verilibdir. A lion doesn't eat grass. Şir ot yemir, but it eats meat. Ancaq o ət yer. A lion can run, jump, climb, swim, but it can't fly. Şir qaça, tullana, dırmaşa, üzə bilir, ancaq uça bilmir. Nümunəmizi də bu şəkildə verəcəyik və növbəti tapşırıqlarımıza keçək. Növbəti tapşırığımız, 7-ci tapşırığımız. Write 6-8 sentences. How you take care of your pet animal? Öz sevimli heyvanın qayğısını necə qaldığın haqqında 6-8 cümlə yaz. Bunu sizlərin öhdəsinə buraxıram. Yuxarıda bir çox cümlələr vermişik. Onlardan da istifadə edərək rahatlıqla öz sevimli heyvanınızın qulluğunda necə durduğunuzu, qayğısında necə qaldığınızı yaza bilərsiniz. Növbəti tapşırığımıza baxaq. 8-ci tapşırıq. Read and compare the planets with your partner. Yoldaşınla planetləri oxu və müqayisə et. Our colorful world. Bizim rəngarəng dünyamız. This is Billy and Splodge. Bu Billy və Splodge-dur. Billy and Splodge are in a spaceship. Billy və Splodge kosmik gəmidədirlər. Spaceship kosmik gəmi. They are looking for animals in space. Onlar kainatda və yaxud da dünyada heyvanları axtarırlar. Look for axtarmaq deməkdir. Burada davam et zaman formasında verirlər. Are looking for. Onlar kainatda və yaxud da dünyada heyvanları axtarırlar. Splodge sees a planet. Splodge
planet görür. Bir planet görür. Everything on this planet is red. Her şey bu planette kırmızıdır. Look at this forest. Bu meşeye bak. The trees are red and the leaves are red. Ağaçlar kırmızı, yarpaklar kırmızıdır. But there aren't any animals here. Ancak burada herhangi bir hayvan yoktur. Splodge sees another planet. Splodge başka bir planet görür. Everything on this planet is yellow. Bu planette her şey sarıdır. Look at the yellow sky. Sarı semaya bak. And the yellow clouds. Ve sarı bulutlara. There is a yellow volcano too. Hansinin sarı vulkan var. Look at the yellow smoke. Sarı tüstüye bak. There aren't any animals here. Burada da heç bir hayvan yoktu. Now Splodge sees another planet. In the Splodge başka bir planet görür. Everything on this planet is green. Bu planette her şey yeşildir. This planet is very cold. Bu planet çok soğuktur. The clouds are green and the snow is green. Bulutlar yeşil, kar yeşildir. There aren't any animals. Herhangi bir hayvan yoktur. Splodge sees another planet. Splodge başka bir planet görür. It's planet Earth. Bu yer çürüsü planetidir. The sky is blue and the sun is yellow. Sema mavi, güneş sarıdır. The grass is green and the flowers are red and pink. Ot yeşil, güller kırmızı ve çehrayıdır. What colors can you see? Sen hansı rengleri görebilirsin? Burada siz bir çox rengleri diyebilirsiniz. Məsələn, I can see, mən görə bilirəm. Red, pink, green, white, purple, yellow and others. Və digərlərini də saya bilərsiniz. Növbət tapşırığımıza keçək. Növbət tapşırığımızda ask questions for the following sentences. Aşağıdakı cümlələr üçün suallar sorur. Suallar vermək yoxdur. Billy and Splodge are in the spaceship. Billy və Splodge kosmik gəmidədirlər. Burada mən iki dənə sual vermişəm. Daha doğrusu, üç sual vermişəm. Birincisi, ümumi sual cümləsi olacaqdır. Ümumi sual cümləsini biz bilirik. Daxildə olan hər hansı bir köməkçi feil varsa, köməkçi feil qabağa keçəcəkdir. Yoxdursa, zamanına baxıb ona uyğun olaraq sual veririk. Burada are vardı, tubimizin forması, keçəcək qabağa və ümumi bir sual cümləsi verəcək. Are Billy and Splodge in the spaceship? Billy və Splodge kosmik gəmidədirlər. İkinci sualım olacaqdı, kim kosmik gəmidədir? Mübtədiyə. Who are in the spaceship? Kim kosmik gəmidədir? Üçüncü sualımız olacaqdı, haradadırlar? Where are Billy and Splodge? Billy və Splodge haradadırlar? Və beləliklə də növbəti cümlələri sizin öhdənizə buraxıram. Ümumi sual cümləsini, sonra da hər bir cümlə üzrünə ayrılıqda sual vermək şərti ilə bir neçə dənə sual cümləsi yaradasınız. Və beləliklə də bu dərsimizin də sonuna çatdıq. Sağ olun uşaqlar, növbəti dərslərdə görüşmək ümidi ilə sağlıqla qalın.